Prezident İlham Əliyev Aydın İbadovun Dövlət Reklam Agentliyinin İdarə Heyətinin sədri vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Dövlət başçısının digər sərəncamı ilə Fərhad Adgözəlov həmin vəzifəyə təyin edilib. Qeyd edək ki, Fərhad Adgözəlov 1977-ci ildə Bakıda anadan olub. O, əmək fəaliyyətinə 2000-ci ildə Azər Sığorta Dövlət Sığorta Şirkətində başlayıb. Beynəlxalq Bankda mütəxəssis, Daşınmaz Əmlakın Dövlət Reyestri Xidmətinin rəis köməkçisi, Kapital Bankda departament direktoru vəzifəsində çalışıb. Daha sonra Fərhad Adgözəlov 2013-2014-cü illərdə Maliyyə Nazirinin köməkçisi, 2015-2017-ci illərdə isə Azərtürk Bank Açıq Səhmdar Cəmiyyətinin idarə heyətinin sədri və 2020-ci ilin sentyabrından isə Milli Depozit Mərkəzinin idarə heyətinin sədri müavini olub. Fərhad Adgözəlov Prezident İlham Əliyevin 2021-ci il dekabrın 7-sində imzaladığı sərəncamla Dövlət Sığorta Kommersiya Şirkətinə sədr təyin edilib.